11-13 iyun tarixlərində Bakıda keçiriləcək 18-ci Xəzər Beynəlxalq Nəqliyyat, Tranzit və Logistika, TransCaspian 2019 və 9-cu Xəzər Beynəlxalq Yol İnfrastrukturu və İctimai Nəqliyyat sərgisi bu ildə Xəzəryanı ölkələrin ən böyük nəqliyyat sərgisi olacaq. Bu barədə Dövlət Avtomobil Nəqliyyat Xidmətinin rəhbəri Həbib Həsənov sərginin açılışına həsr olunan mətbuat konfransında çıxışı zamanı bildirdi. Nəqliyyat sahəsində mühüm dövlət orqanları ilə özəl sektoru bir araya gətirməklə mühüm nəticələr əldə edəcəyimizi gözləyirik. Keçən ilkindən fərqli olaraq yenə iştirak edəcək dövlətlərin sayı yenə artmışdır. Bu il xüsusilə Belarus Respublikasının Nəqliyyat və İnfrastrukturu Nazirliyi də iştirak edir və düşünürük ki, böyük nəticələr əldə olunacaqdır. Bu ölkə sərginin mən deyərdim ki, ən böyük özəlliyi hal-hazırda Azərbaycan Respublikasının həyata keçirdiyi geniş tranzitlə bağlı böyük regional tədbirlərin, bu şimal, cənub olsun, şərq, qərb və digər layihələrin, bir kəmər, bir yol layihəsinin və bütün bu tranzit potensialımızı artırmaq üçün ölkəmizin həyata keçirdiyi böyük bir layihələrin fonunda həyata keçdiyi üçün mən düşünürəm ki, bu daha önəmlidir və gözəl nəticələr gözləyirik. Nəqliyyat və logistik sərgisi artıq 18-ci dəfədir keçirilir və yol infrastruktur sərgisi artıq 9-cu dəfə və bu sərgilərin məqsədi də ki, yeni texnologiyaların, yeni məhsulların, yeni xidmətlərin Azərbaycan istehlakçılarına təqdim etmək və əlaqələr qurmaq, kontraktlar imzalamaq. Qeyd edək ki, 10 ölkədən 75 şirkəti təmsil edən iştirakçıların bir araya gəldiyi sərgi 11-13 iyun tarixində keçiriləcək.